Xəbər verdiyimiz kimi ötən gün Azərbaycanlı əsirlər ölkəmizə qaytarılıb. Əsirlər arasında əsgər Bayram Kərimov da var. Ötən gün geri qaytarılan Bayramın ailəsi ilə telefon danışığı yayılıb. Danışıq əsnasında o ailəsinə yaxşı olduğunu bildirib. Superəm, əlayam, mən Azərbaycandayam, bəzi işlərim var, onları həll edim, sizinlə əlaqə saxlayacam. Bayram, ay maman sənə qurban olsun Bayram. Ağlama, yaxşı ol ya. Ölüm qabağında Bayram, nə tərsən? Super, əla. Ay şükür, şükür. Bayram, nə tərsən ay Bayram? Qadan alım, ay Bayram, şükür, uğurla da danış atayla. Atadır, danış qoy. Aydıcan. Adəsən. Mən atam, Azərbaycanda. Ala, bibi. Ay Bayram, bibin qurban. Can, bibin qurban sənə, gözlərini, o qara gözlərini, nə tərsən ömrüm. Sağ ol, hadi, yaxşı olasan qadan. Can, bibin qurban olsun sənə, sən çox gözlərdik, ay bibi ölsün. Bayram başıma dönərəm, qadan alaram səni. Qurban olaram, səko səni gözləyir, gəl qadan alım səni. Gəlmişəm sizdəyəm, başıma dönərəm. Dırbızım. Maşallah, bütün nəsil yığılıb. Əsən, pavuk budan, hep bütün Azərbaycan gözləyir səni. Qadan alaram, hamı səni gözləyir. Kim verin, görüm telefonu. Ha, ha. Kimə verək? Sevgiliyə verəcəm telefonu. Eşdirəm, ay Bayram, qadan alım səni. Sağ ol, cümlü təbii ki. Sağ ol, ay Bayram, ölüm qabaq. İnanırsan, hər gün o günü gözdürdüm ki, bizə sən mənə zəng eləyəsən. Ya, yaxşı ol, yaxşı ol. Yəni, hərəkət də deyilsin. Qadan alaram, ala, uğur şəhər istəyir. Danış, ətədə, ətə. Yıxmışam. Ha, yıxmışam. Yaxşı. Qadan alaram, ay. Hə, qadan alım, tez-tez əlaqə saxla, başına dönərəm sənin. Bəli işlərim var, onları həll edeyim, Allah qoysa bax taxtıqda danışacaq. Oldu, oldu, qadan alım, oldu, öpürəm səni. Öpürük səni, hamımızı öpürük, qadan alım. Pöşünlə danışacaq, pöşünlə danışacaq. Yaxşıdır, narahat olma, pöşü də birinə sabaha təhriz olunacaqdır, narahat olma. Məndən qalım, oldu, oldu, ana gör, uğur nədir? Yedirəm, bax, yedirəm. Allah. Danış. Ölüm, ay Bayram, ürəyim patladı, ay Bayram, mən bu bir ay ərzində. İnanırsan, hər yerə getdim sənin üçün, hər şey elədim. Qadan alım, ay. Yaxşı, qadan alım, özünə yaxşı bax, qurban olum. Şükür, şükür. Sən məni təbrik elədin, Bayram, daha heç nə, bundan artıq hədiyə olmaz. Allah pəsud, ay Bayram, danış. Danış. Danış, pösünlə danış. Ay, qəlbəsində quzu kəsdi, bə. Sağ ol, ay qəqə, nə varsan, nə var, nə yox. Çox qəlbəsində, qəlbəsində quzu kəsdi, Allahın mülkü günlə şükür, ay qəlbəsində, qəlbəsində burda. Qadan alaram, ay qəqə, niyə sonunu çəkdir? Bütün şahlar burda sana salam söylür, ha Bayram, hamısı. Sağ olsun, məndən də onlara salam söylə. Bayram, bunu ver, madin, mən burda yığımda da. Bayrama. Yoxdur, ay pöz özü yığıbdır. Sonra özü xəlbət zəng edəcək yenə. Oldu, oldu qadanam. Sağ ol.